بسم الله والصلاة والسلام على رسول الله. أما بعد، سبحان الله və ədəb əxlaq dərsimiz davam edir. Bugün isə yuxu gördükdə nə etmək lazımdır? Yuxunun əhkamları haqqında olacaq söhbətimiz. Yuxu, insan yatdığı zaman, ruh bədəndən ayrıldığı zaman, gördüyü şeyə deyilir. Ruhun bədəndən ayrılması iki yerə bölünür. Biri var, ruh bədəndən ayrılır və bədəndən asılı olur. Biri də var, buna yuxu deyirlər. Biri də var, ruh bədəndən tamamilə ayrılır və ondan ayrıldığı zaman asılı olmur və tamamilə çıxır bədəndən, Bu da ölümdür. Yuxu elm əhli deyir ki, üç qismə bölünür. Birincisi, Allah Taaladan olan yuxu. Allah Taala tərəfindən olan yuxu. Bu yuxunu Allah Taala sənə müəyyən səbəblər üçün göstərir. Bu da iki qismə bölünür. Biri var, peyğəmbərlərin gördüyü yuxu. Biri də var, ümumi insanların, xüsusən də salih insanların gördüyü yuxu. Peyğəmbərlərin gördüyü yuxu vəhiy sayılır. Amma salih insanların gördüyü Allah tərəfindən olan yuxu ilham sayılır, O da ilham sayılır. Yuxunun ikinci növü nəfsin öz-özü ilə danışdığını görməsi. Məsələn, insan gün ərzində nədən daha çox fikirləşirsə, nəyi daha çox etməyi düşünürsə və yaxud nəyi tərk eləməyi düşünürsə, və yaxud nəfsində ən çox onun haqqında danışdığı bir şey varsa, ola bilsin ki, insan həmin şeyə görə. İkinci qismi, nəfsdən meydana gələn yuxu. Üçüncü qismi isə şeytandan olan yuxu. Şeytan sənə vəsvəsə verir və sənə pis-pis yuxular göstərir. Misal üçün, gələr, inşallah, onun növbəsi gələndə onu deyər inşallah. Birinci növbədə nədən danışaq? Allahdan olan yuxu. Peyğəmbər s.ə.v. deyir ki, Rü'yəl mü'min cüz'un min sittətin və ərbə'inə cüz'ən minən nübuvvə. Müminin yuxusu peyğəmbərlikdən 46 hissədən bir hissədir. Yəni, peyğəmbərlikdən qalan budur. İnsanlara ki, müminlərin Allah tərəfindən olan yuxusu. O da müjdə verici şeylər. Peyğəmbərlər insana nə verir? Müjdələr verir. İnsanı yaxşılıqdan çəkindirir və pislikdən, insanları yaxşılığa əmr edir və pislikdən çəkindirir. Deməli, peyğəmbərlikdən olan şeyin 46-dan bir hissəsidir yuxu. Yəni, Allah Taala sənə nə isə göstərə yuxuda, ilham edə və səni o şeydən çəkindirə. Və yaxud da Allah Taala sənə əmr edə ki, get nə isə et, o sənin üçün mənfəətdir. Və müminin həmin yuxusu salih olması nədən bilir? Həmən şeyin yuxuda gördüyü kimi edəndən sonra həmən şeyin alınması. Görürsən ki, yuxuda sən əmr olunursan ki, bunu elə, gedib onu edirsən və yaxşı nəticə alınır. Və yaxud da yuxuda gördüyün kimi edirsən onu gedib. Və yaxud da yuxuda görürsən ki, filan şeydən çəkinirsən və doğrudan da görürsən ki, əməli olaraq bu şeydən sən çəkindin. Salih yuxunun nəticəsi bundandır. Bəzən Allah Taala insanlara ilham edir, yuxu vasitəsilə hidayət qapısı açır. Bu, şeytanı qismində gələcək fərq, diqqət yetirin. Yuxu vasitəsilə Allah Taala xeyir qapısı açır. Görürsən ki, nəsihətlər işdir, yuxusunda tövsiyələr olunur, yaxşı şeylər əmr olunur və pis şeylərdən çəkindirilir. Və bu yuxunun özündə şəriətdə olan qadağanlardan biri olmur. O mənada ki, gəlsin, bir gecə yuxunda üzü qırxılı birini görəsən və yaxud da yuxunda görəsən, məsələ, it danışır,
Belə şeylər yox. Bu tarixdə buna bənzər misallar çoxdur. Ən məşhur misal, yəni belə deyək, Peyğəmbər s.ə.v-in qəbrinin eşilmək məsələsi. O vaxtı yahudilər gəlir Mədinəyə, iki yahudi. İnsanların arasında ən salih insan kimi tanınır. Ən salih insan kimi tanınır, dindar insan kimi tanınır. Hətta o dərəcədə zahidlik edirlərmiş ki, qabaq səhər namazında qabaq səhvdə durarlarmış. Bir adamdan nə sədəqə, nə zəkat, heç kəsdən bir şey qəbul eləməzlərmiş, heç kəsdən. İnsanlar soruşanda ki, filanlar ən salih insan kimi tanıyırlarmış. Gedirlər Peyğəmbər s.ə.v. məscidinin yanından çadır qururlar, orada özləri üçün yaşayırlar iki kişi. Və Mədinəyə yaxın olan ölkələrdən birinin hakimi gecə yuxu görür. Peyğəmbər s.ə.v. görür. Peyğəmbər s.ə.v. deyir ki, bu şeydə, yəni ki, qəbrinin eşilməsindən onu qorusun. Durur yuxudan, deyir ki, bu yuxudur da. Yuxuyu təsdiqləmək istəmir. Yatır, həmin yuxunu görür, üç gecədə. Və səhər durur əmr eləyir ki, atları qoşun, dəvələri qoşun, üstə hədiyələr qoyun, Mədinəyə gedirik. Gəlir Mədinəyə, bütün Mədinə əhlini toplayır, deyir ki, hamı gəlsin hədiyəsini götürsün. Mədinə əhlinin hamısı gəlir, kasıblar hədiyəsini götürür. Nə bilim, kimin ehtiyacı var, gəl, götürsün. Deyirlər, o deyir ki, o hakim, deyir, götürməyən birisi qaldı mı? Hədiyəsini almayan birisi qaldı mı? Ehtiyacı ola ola, ehtiyacını almayan birisi qaldı mı? Deyirlər, iki kişi qaldı. Lakin onlar o qədər zahid insanlardır ki, bunu götürmürlər. Belə şeylərdə gözü yoxdur onların. Onlar ancaq ibadət eləyir. Deyir, çağırın onları. Gəlir iki qərib, Mədinə əhlindən olmurlar. Qərib adamlardır. Gəlirlər, ona təqdim edir, onlar götürmürlər. Və zahid olduqlarını üzə vururlar. Nəysə, bu hakim münasib bir yerə enmək üçün, kimin sevinə qonaq etmək üçün Allah qəlbinə ilham salır ki, get onların çadırında otur. Və gedir onların çadırında oturur, onlara söhbət eləyir, danışır. Və danışıq əsnasında məclisə altlarına qəvə salınıbmış, xalça salınıbmış, üstə otururlarmış. Birdən xalçanı qaldıranda görür ki, altında quyu var. Bunlar Peyğəmbər s.ə.v-in qəbrinə artıq o gecəsi qəbrinə çatıblarmış. O gecəsi Peyğəmbər s.ə.v-in cəsədini çıxartmaq istəyiblər. Çatıblarmış artıq qəbrin tam yanına. Altından eşə-eşə, ikisi də yahudiymiş bunların. Gəliblərmiş ki, illa da Peyğəmbərin qəbrindən Peyğəmbərin cəsədini uğrasınlar. Baxın, Allah Taala salih yuxu vasitəsilə həmin insana ilham eləyir ki, bu şey etsin. Və sonra qəbrin ətrafından, dörd tərəfindən qazdırır. Bu ikisini edam eləyir, hər ikisini. Sonra qazdırır və dəmir əritdirib, tökür ki, sonra kimsə gəlib qaza bilməsin qəbri. Sonra kimsə qəbri gəlib qaza bilməsin. Və buna oxşar salih yuxular çoxdur, qardaşlar. İkincisi, hədisin nəfs. O da müsəlmanın düşündüyü şeyləri görməsi. Yaxşı da yaxşı, pis də pis. Həmçinin birinci növə girir ki, Peyğəmbər s.ə.v Uhud döyüşündən qabaq yuxusunda görür ki, yuxusunda xançal görür, qan bulaşmış xançal görür, yuxusunda görür ki, inək kəsilir. Bunların hamısının yozmaları nədir? Uhud döyüşünün olması və bu döyüşdə bir neçə sahabənin itirilməsi. İkinci qism gəldikdə isə, bu ən çox baş verən qismidir. İnsan görsən, gündüzlər nədən fikirləşirsənsə, yatmazdan qabaq xüsusun nədən fikirləşirsənsə, gecə o xəyalları görürsən. Üçüncü qismi isə şeytani qismdir. Necə olur, məsələn, qorxursan yuxuda, görürsən, hardansa yerə düşdün, yuxarı, dağdan, nə bilim, evin belindən və yaxud da kimsə səni öldürür, kimsə səni vurur. Və yaxud da ilan səni yeyir, ilan səni dişləyir, və yaxud timsahın ağzında düşmüşsən, və yaxud boğulub ölürsən, yanırsan, zərzəli olur. Yəni,
İnsan qorxur hansı ki, yuxudan ayılır insan, hətta bəlkə də qorxusun, dəf elə bilmir ki, görəsən bu həqiqətdir, yoxsa bu yuxudur. Bu şey də şeytan bu şeylərdə, əziz qardaşlarım, zərər vermək istəyir insanla bu şeylərlə. Və bəzən də, baxın, adam gecə yuxusunda, narahat yatanda, səhər namazına yatıb qalmaq ehtimal çoxdur. İnsan gecə istirahatı götürə bilməsə, rahatlığı götürə bilməsə, səhər namazında yatmaq ehtimalı çoxdur. Və ola bilsin ki, şeytan bu babdan insana hücum eləyə ki, pis yuxularla, zadla, ki, hətta insan yatıb qalsın. Ona görə Peyğəmbər s.ə.v şeytanın şərini dəf eləmək üçün, şeytan yuxuda sənə qoşulmamaq üçün Peyğəmbər s.ə.v yatmazdan qabaq yuxu zikirlərini eləyərdi. Yəni, oturardı döşəyinin üstündə, ilk öncə yatmazdan qabaq Peyğəmbər s.ə.v özü və yaxud zövcəsi yerini əli ilə belə təmizləyərdi. Yəni, birbaşa gedib yerin içinə girməzdi. Əlinə belə təmizləyərdi yeri ki, yer salamatdır, zərər verən şey yoxdur. Sonra Peyğəmbər s.ə.v döşəyinin və yaxud həsrinin nəyin üstə yatırdısa, onun üstə oturardı. Oturardı, bax bu şəkildə. Və əllərini açardı belə dua eləyən şəkildə. Birləşdirərdi. Və sonra Qulhu Allah, Fələqnə surələrin əlinə oxuyardı. Sonra əlinə üfləyərdi. Yəni, eləyərdi. Və yaxud belə eləyərdi. Yüngülvari tüpürən kimi. Belə eləyərdi. Və sonra Peyğəmbər s.ə.v əlini bədəninin əli çatan harası varsa sürtərdi. Bunu 3 dəfə eləyərdi. Bir dəfə oxuyardı sürtərdi, ikinci oxuyardı sürtərdi, üçüncü oxuyardı sürtərdi. Hətta Peyğəmbər s.ə.v buna o qədər önəm verir ki, özü xəstə olduğu zaman, bunu elə bilmədiyi zaman Ayşə radiyallahu anhə deyərdi. Bunu Ayşə radiyallahu anhə Peyğəmbər s.ə.v üçün edərdi. O üfləyərdi və Peyğəmbər s.ə.v bədəninə sürtərdi. Bu, İnsanı həmin şeytanı yuxulardan qoruyur Allahın izni ilə. Bu, belə etsən, həmin şeytanı yuxulardan Allah Taala səni hifz eləyir. Və yaxud da yatmazdan qabaq Təbarak surəsini, Səcdə surəsini oxumaq həmçinin dində bəyənilən əməllərdəndir. Axşamlayınca, insan axşamlayınca Aytəl kursunu oxuması bəyənilən əməllərdəndir, sünnədə gələn əməllərdəndir. Və yaxud əgər insan başqa bir mənzildə yatırsa, istəyən çöldə, istəyən başqa bir evdə, ya oteldə, ora endiyi zaman ilk dəfə əudu bi kəlməti illəhi təmməti min şərrimə xalaq duasını oxuması da həmçinin sünnədə gələn əməllərdəndir. Yəni ki, Peyğəmbər s.ə.v. kim bir yerə endiyi zaman bu da onu oxuyarsa, oradan qaydana kim Allahın hifzində olar. Və bunun növləri çoxdur. Bunun növləri çoxdur. Sünnədə gəlmişdir ki, kim pis yuxu görərsə və yaxud yaxşı yuxu görərsə, bu insan nəyin əməlidir? Əbi Qatədə deyir ki, Kuntu ərə rüyə fətumriduni hətta səmiətü Rasulullah s.ə.v. yəqul Ər-rüyə salihə minəllah fəizə rəə əhədəkum mə yuhibbu fələ yuhaddith bihə illə mən yuhib وَإِذَا رَأَى مَا يَكْرَهُ فَلْيَتْفُلْ عَنْ يَسَارِهِ ثَلَاثًا وَلْيَتَعَوَّذْ بِاللَّهِ مِنْ شَرِّ الشَّيْطَانِ وَشَرِّهَا وَلَا يُحَدِّثْ بِهَا أَحَدًا فَإِنَّهَا لَنْ تَضُرُّهُ Əbu Qatədə radiyallahu anh deyir ki, bəzən yuxular görürdüm və bu yuxular mənə xəstələndirirdi. Yəni, pis hala düşürdüm. Narahat elirdi məni. Hətta eşitdim ki, Peyğəmbər s.ə.v deyir ki, bir insan yaxşı yuxu görərsə, xoşuna gələn, onu sevindirici yuxu görərsə, bu yuxunu ancaq sevdiyi kəslərə danışsın. Hər adama danışmasın. Kimi sevirsə, kimi hiss edirsə ki, bu insan paxıl deyil, həsədkar deyil, şər fitnə fəsad adam deyil, getsin sadəcə ona danışsın. Bu yaxşı yuxu görən üçün tətbiq olunan şeydir. Bir adam yaxşı yuxu görsə belə eləsin. O, onu durğuz, yuxuzad görər bir dənə. Yuxuzad görmədi? Ha, əlhəmdülillə. Pis yuxu, deyir, eşitdim ki, həmçinin pis yuxu, sizdən biriniz pis yuxu görərsə, yuxudan oyananda qorxarsa, sol tərəfinə 3 dəfə tüpürsün və bunu heç kəsə danışmasın. Əgər belə etsə, o yuxu ona zərər verə bilməz. Yəni, başına gələ bilməz. Budan bu başa düşülür ki, insan pis yuxunu danışması həmin insana uyuxu vasitəsilə zərər gəlməsinin səbəblərindəndir. Hədisin zahiri budur.
Ona görə pis yuxu gördünsə, qalıq sol tərəfinə 3 dəfə tüpür, tüflə və sağ tərəfinə çevril yat. Və sağ tərəfinə, çevril yat. İnşallah daha sənə şeytan zərər verə bilməyəsidir. Və gəlib ki, sünnədə əuzu billahi minə şeytan racim deyib, əuzu billahi minə şeytan racim deyib, elə tüfləyirsən. İnsan, ümumiyyətlə, mümin yaxşı yuxu gördüyü zaman bəyənilən əməllər var. Onlardan birincisi, Allaha həmd eləməsi, bu yuxuyu ona göstərdiyinə görə. Və yaxud da, əgər bu yuxu çox xoş yuxudursa, yuxunu, yəni ki, o icazə verilir həmçinin. Ki, mənasını bilmək üçün yoza bilənlərə demək, lakin bunu adət tutmaq doğru deyil. Və yaxud da bunu bir vəhi kimi qəbul eləmək doğru deyil. Hə? Bunu bir vəhi kimi illa da mən nə görmüşsən, hər yuxu görəndə onu soruşasan və təfsilatını şey eləsə, yox, elə deyil. Lakin icazə verilir ki, xoşuna gələn yuxu gördükdə elm əhlindən izahını soruşa bilərsən. Çünki bəzi yuxuların sünnədə əslində mənalar gəlmişdir. Və həmçinin yaxşı yuxu gördükdə dediyimiz kimi, ancaq onu həsədkar, həsəddən uzaq olan adama danışmalıdır və yaxud da elm əhlinə danışmalıdır, nəsiyyət elinə, xeyr əhlinə danışmalıdır. Və kim pis yuxu görərsə, sol tərəfinə 3 dəfə tüflüyür və şeytanın şərindən Allaha sığınır və o yuxunun şərindən Allaha sığınır həmçinin, ondan sonra mümkündürsə, durub 2 rəkət namaz qılır və həmçinin yatdığı tərəfi dəyişir, sağ tərəfindən görübsə sol tərəfinə, sol tərəfindən görübsə sağ tərəfinə. Lakin, önəmli olan nədir? Pis gördünsə, çalış sağ çiyinin üstündə dur. Və həmçinin pis yuxu görəndə bunu heç kəsə danışma, və heç kəsdən də o yuxunun mənasını soruşma ilə. Və Quran-ı Kerimdə bəzi yuxu haqqında da ayətlər var. İnşallah bunları danışsaq, mənə elə gəlir ki, dərs çox uzanar və fürsət olduğu zaman bunlar başqa vaxt keçəcək inşallah. Allah təala bizə istifadənin ardını etsin və yuxudan, pis yuxunun şərindən Allah təala qorusun. Allah təaladan diləyirəm ki, bizləri ilham etdiyi kəslərdən etsin və xeyir varsa bir şey etməyimizdə onu yuxu vasitəsilə bizə və bütün müsəlmanlar onu göstərsin. Bir şeydən çəkinməmiz lazımdırsa, çəkinə bilmiriksə, qəflətdə isə, cahillik cübatından bu müəyyən səbəblərdən Allah biz onları yuxu vasitəsilə əgər bizim üçün xeyirlidirsə, çəkindirmək nəsib eləsin. O sallallahu səlləmə, bərik alə nəbinə Muhammed və alə əlih və sahbi əcməyin. İxlasla.com saytı tərəfindən təqdim olundu.